Yaşımla yaşanmışların arasındaki aşılmış sürekli. Cennet bir metir uzakta, ora girmeyinde formulu cibimdedir. Ama çevrilirem qorxduğum bir ilerine ilbe il çetin gelir. Sona çatmaq üçün addımlamaq hər boş məsafəni bağışla afətim mənimki siyasi yalancılıq mənəvə uğurluq narkoman səliqəsi və sərxoş nəzakət dildi. Amma bilmədiyimi dilə gətirmərəm mən qətiyyənəm də bu dünyanın beyin qapağıma sığmama problemidir məncə klastrofobiyamı tətikləyən ən gəlizi bu dairənin izahına varmaqdır ən dözülməz olansa yan oturacaq da oturub sürücünün insafına qalmaqdır olduqca təbii də haqqını axtaran gəncliyin azması toplumun gözünü bağlayıb ağzını yemləmək sadəcə vicdan masturbasiyası gəzdirirəm üstümdə megamos təcili daha günəşli iqlimə etməliyəm teleport qurtara bilməz cümləmi metafor ruhumu metadon bu quyunun ətrafında gəzmirəm olduqca dibindəyəm məhkumam olduqca dirilməyə mənim sağ böyrəyim daha çox yaşamaq Təklif edir, sol böyrəyim atqaz gedir Yəqin ki, səbəbi Yaşımla yaşanmışların arasındakı aşılmış sürət ətdi Cənnət bir metir uzaqda Ora girməyində formulu cibimdədir Amma çevrilirəm qorxduğum bir ilərinə İlbə il çətin gəlir Sona çatmaq üçün addımlamaq hər boş məsafəni Siyasi yalancılıq, narkoman səliqəsi və sərxoş nəzakəti